dostları, aziz dostlar, bildiğiniz gibi bugün biz güzel bir gündemle hepimiz burada cem olmaktayız. Bugün yaşadığımız bu güzel Azerbaycan'ımızın, bu güzel memleketin güzel bir günüdür. Mers 1918. yıl 28 Mart tarihinde İstiklal Beyannamesi ile öz müstəqilliyini, öz cumhuriyetini bir daha təsdiq edən və tarixi dövlətçiyini bir daha dünya dövlətlərdə tanıdan bir dövlətin güzel bir günü münasibətilə biz bugün burada hər birimiz can edildən burada cəm olmaktayıq. Və mən də bugün burada şəhid ailələri, əhlilər və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin bir İnsan Resursları Şöbəsinin müdürü, vətənpərvər şair nazlı yazar olaraq burada olmağımdan qürur hissi duyuram və bizim İctimai Birliyin sədri, hər iki müharibənin, Qarabağ müharibəsinin igid qazisi, bizim sədrimiz Tahir Məmmədovun, igid qazilərimizin, könüllülərimizin, şəhid ailələrinin salamını da sizə yetirirəm. Və elə bugün münasibətilə, məhz elə bugün səhər erkən yazdığım bir şeiri sizinlə bölüşmək istəyirəm. Mən anamız Azərbaycanın tarixən çox ağır acılardan keçib, amma bugün məhz gözəl bir günnamlə yazdığım şeiri sizinlə bölüşürəm. Azərbaycan görən gözün mübarək adlı şeirim, müəllif Jurnalistlər Birliyinin, Turan Yazarlar Birliyinin üzvü, Qızıl Qələm mükafatı layiqli vətənpərvər şair Nazlı yazar. Sən azadlıq, sən hürriyyət səsisən. Milyon kəsin cümhuriyyət sözüsən. Kör kölənin görənisən, gözüsən Azərbaycan. Azərbaycan, görən gözün mübarək. Bu nəsin? Bu nə geyim ki məndə? Mən Oğuzam, qalmam, duman, çiz kəndə. Hürrəm olur, çapacam mən, hür bəndə. Azərbaycan, Azərbaycan, hürrəm sözün mübarək. İslam şərqin ilk müstəqil dövləti. Ümman qərqin ülviyyəti, mürvəti, təbiyyəti, var dövləti, sərvəti. Azərbaycan, Azərbaycan, gülən üzün mübarək. Azad oldum, üzün bir tək açıldı. Nur günəşdən milyon şəfəq saçıldı. Babəklərin, əminlərin güc aldı. Azərbaycan, Azərbaycan, güvən səsin mübarək. Neçə oğlun, neçə qızın şən oldu. Vətənini sevən sənə tən oldu. Nazlı yazar qələmlə bitən oldu. Azərbaycan, Azərbaycan, bitən kəsin mübarək. Gözəl anam, cümhuriyyət mübarək. Hürriyyətin, müstəqillik mübarək. Cümhuriyyət, müstəqillik mübarək. Bir daha.